Yeniden başlasan daha yaxşı olar. Okey, her şey okey diyor. Herkesi salamlayıram. Mən Gülcahan Acalova. Sizə ilk öncə özümü tanıdım. Ən yaxşısı budur. Mən sahibkarlıqla artıq demək olar ki 6 ildir məşğul oluram. Amma bunun daha əvvəlləri var ki, mən Meytəvi qutarandan sonra kiçik-kiçik sahibkarlıqlarla məşğul olurdum. Hansı ki, xoşuma gəlirdi. Demək olar ki, o kiçik işlərlə məşğul olduğum bugün məni buralara gətirdi. Təhsilimi İldə Dövlət Universitetində oxumuşam. Magistrimi Türkiyədə Başkent Universitetində bitirdim. Beynəlxalq ticarət üzərinə. Hal-hazırda demək olar ki, Lingua-yı qurduq 2016-cı ildə. 2020 demək olar ki, bir proyekt qazandım. Biznes daha çox belə ateliye üzərinədir. Demək olar ki, onu Usite-dan qazandım. Usite Zırdadan. O proyektin üzərinə bir daha başqa bir proyekt tutdum Mercy Corps'dan. Elə bil ki, birini başladıq Usite-dan, arxası gəldi Mercy Corps'dan. İki, yəni bir dənə ideyanın üzərinə iki proyekt qazandım. Hal-hazırda iki dənə biznesim var. Demək olar ki, bu bizneslər məni, nətər deyim, çox maraqlandırır. Düşünürəm gələcəkdə başqa biznesləri açmağı. Lingua Təhsil Mərkəzində hal-hazırda işləyir, artıq uğurlu bir startapdan artıq biznesə keçid elədi, artıq 5 ildir demək olar ki, belə. Mən bugün sizə nə təri uğurlu prezentasiya etmək olar, yəni investorun qarşısında siz öz ideyanızı nə təri təqdim edə bilərsiniz, bu haqda danışacağım. Sizin suallarınız olsa prezentasiyanın çərçivəsində siz suallar versəniz çox yaxşı olar, çünki daha intensiv şəkildə olar. Yəni, prezentasiyanın bir çox növləri var. Onu demək istəyirəm ki, məsələ üçün elevator pitch dediyimiz, hasılı ki, sizin çox qısa vaxtınız var, siz öz ideyanızı investora çatdırmalısınız. Təbii ki, istərdim ki, sizi tanıyam. Məsəl üçün, ideyanız varsa da, arada sizin bu ideyalarının üzərindən də örnəklər verə bilərəm, yəni necə etmək olar? Belə bir sualınız olsa, bunda məsələ üçün sizi tanıyardıq yaxından, nə tər bir ideyanız var? Kimsə öz ideyasını demək istəmir ki, əgər yoxdursa da, nəsə də istəyirsiniz açmaq, qızlar. Oldu, onda sualları prezentasiyadan sonra ala bilərik. Məsələ üçün, ikinci slayda keçək. İndi, pitch nədir? Yəni, pitch nəyə lazımdır? Pitch nədir? Yəni, bizim elə bil ki, pitch nədir? Bizim prezentasiya deyək də, pitch-ə qısacası. Bizim qısaca vaxtımız olur, yəni deyək ki, 2 dəqiqə, 5 dəqiqə, 7 dəqiqə. Baxır, siz pitch-i kimi eləyirsiniz? Investora elə bilərsiniz 1, müştəriyə elə bilərsiniz 2, öz işləyən, yəni öz işçilərinizə elə bilərsiniz 3. Yəni, prezentasiya hər bir fərqli olur. Yəni, siz prezentasiya hazırlayanda ilk öncə bilməlisiniz ki, kim üçün hazırlayırsınız? Ola bilər investor dediyimiz müştəriniz üçün, işçiləriniz üçün. Yəni, bunların formatları da ona görə dəyişir. Başqa slayda keçək. Bu lazım deyil hələ ki. İndi, biz sizə bir hekayə danışayım. Məsələ üçün, ilk başda elevator pitch-dən istəyirəm danışmaq. Məsələ üçün, elevator pitch nə üçün edilir? Deyilir ki, elevator pitch şeydən başlayır. Yəni, bir oyun var. Beyzbol, oradan gəlir bu söz və nə tərə deyirlər, o topu atılan moment olduğu kimi sizdə o pitchinizi elə bil ki, sizdə investora edirsiniz. Sizin bu elevator pitchi sadəcə 2 dəqiqəniz olur. Bu liftdə düşünün özünüzü, elə bil ki, liftdə gedirsiniz, liftdə daxil oldunuz və sizin 2 dəqiqəniz var. Sadəcə 2 dəqiqə ərzində siz öz ideyanızı çatdırmalısınız. Bu sizin ideyanız ola bilər, xidmət verdiyiniz ola bilər, ya da sizin məhsulunuz ola bilər. Sadəcə sizin 2 dəqiqə ərzində siz necə çatdıra bilərsiniz öz ideyanızı investora. İndi ilk 30 saniyədə nə var edin? İlk 30 saniyədə siz elə bir sözdən istifadə eləməlisiniz ki, sizə qulaq asılsınız. Yəni, düşünün ki, mən investoram, mən sizə niyə qulaq asmalıyam? Nə üçün qulaq asmalıyam sizə?
İlk öncə, məsəl üçün, hamı başlayır ki, mənim adım, məsəl üçün, Güliyadır, mənim belə bir ideyam var, məsəl üçün, mən Güliyaya, mənim ideyam ateliyə açmaqdır, budur, budur. Bu maraqsızdır, heç kim mənə qulaq asmaz ki, mən Güliyam, biz sonra, mən Güliya olandan sonra. Siz ilk 30 saniyədə deməlisiniz ki, sizin ideyanız hansı problemi həll edəcək? Yəni, düşünün ki, insanlar problemi sevirlər. Yəni, problemdən sonra həmişə həlli gəldiyi üçün hər kəsə maraqlı olur, sonra nə olacaq deyə. Məsəl üçün, problem nədir? İlk öncə bu olmalıdır. Yəni, sizin məhsulunuz, xidmətiniz, ideyanız hansı problemi həll edir? Yəni, cəmiyyətimizdə üçün nə faydalı olacaq? Yəni, problem, 30 saniyədə əgər bunu dedinizsə də, sonra investor sizə qulaq açacaq. Gerdən gələn 30 və 60 saniyə çox önəmlidir. Sizə qulaq assın mı, qulaq asmasın mı? Sonraki siz gəlir, problemi dedinizmi? Sonra bu problemin necə həll edəcəksiniz? Yəni, onu düşünməlisiniz ki, sizin məhsulunuz, xidmətiniz, ideyanız hansı problemi həll edir? Sonra gəlir dəyərlər. İnsanlar üçün dəyərlər çox önəmlidir. Yəni, insanlara puldan başlasaq danışmağa ki, bizim ideya belə pul qazandıracaq ya da bizim hansısa da məhsulumuz çox pul qazandıracaq, onda heç kim buna inanmaz da. Nə tər edeyim? Bugünkü gün o qədər kampaniyalar var, deyirlər ki, pul qazandıracaqlar, amma hamısı batırlar, yəni çox su batır. Onun üçün sizin dəyər verməlisiniz. Yəni, insanlar hər zaman nəyisə alanda dəyərə baxırlar. İnvestor üçün də dəyər önəmlidir. Yəni, sizin fərqiniz nədədir? Və axırda gəlirik biz bu dəyərlərə və axırda sonuç. Yəni, siz problemi həll edirsiniz, dəyərləriniz və necə edirsiniz? Və bu çox önəmlidir. Keçək biz. Gəldik bura. Coaching. İndi, coaching nədir? Əsas bu da şeydir. Məsəl üçün, prezentasiyaya başlamadan əvvəl həmişə şeydən başlamalıyıq. Hekayə danışa bilərsiniz. Məsəl üçün, nə ilə maraqlandırırsınız da? Sual-sual arışa bilərsiniz. Öz hekayənizi danışa bilərsiniz. Sonra məsəl üçün, deyə bilərsiniz ki, məsəl üçün, bu ideya haradan gəldi? Amma qısaca da, yəni, çox yox. Məsəl üçün, çünki hər kəsə maraqlıdır nəyisə də dinləmək, yaxşı bir şey dinləməyə maraq salırlar ki, hətta uydura da bilərsiniz, elə bir şey yoxdur. Məsəl üçün, mən sizə daha sonra örnək verəcəm, özüm prezentasiyalarda necə elədiyimi sizə daha aydın olacaq. Olmayan şeyi də uydura bilərsiniz ki, məsəl üçün, deyək ki, kimisə də ideyası oldu, nə deyək üzərinə, hasılsa da bir nə açısın deyək ki, gül mağazası açısın. Haradan axılına gəldi? Məsəl üçün, deyə bilər ki, uşaqlıqdan bununla məşğul olurdum. Deyə bilər ki, məsəl üçün, getmişdim hansısa da ölkəyə, orada gördüm, bəyəndim, çox bəyəndim. Yəni, hekayəsi maraqlı olan bir şey danışmalısınız ki, insanlar sizə qulaq assın. İndi, problem dedik, nədir bəxtdir ki, biz ilk öncə problemdən danışırıq. Yəni, hansı problemi həll edilir? Yəni, necə bir problemi var? Siz bu problemi tapmaq üçün, məsələ üçün, araşdırma edə bilərsiniz. Məsələ üçün, ola bilsin ki, siz deyirsiniz ki, mən ateliyə açıram, paltar tikəcəm, amma elə bir problem yoxdur. Çünki çoxlu ateliyələr var, 10 dənə ateliyə var. Ola bilsin ki, siz deyirsiniz ki, bazarda çox bahadır hər şey. Məsələ üçün, hansısa bir paltar ya da quruşqa. Deyirsiniz ki, mən bunu istehsal eləyəcəm. Məsələ üçün, deyirsiniz, 10 lari idi. Amma mən istehsal eləyəcəm 5 lariyə. Amma araşdırma aparırsınız ki, doğrudan da bazarda 4 lariyə var. İnvestor sual verir, mən niyə sapıl verməliyəm? Çünki bazarda elə də 4 lariyə bu quruşqa var. Yəni, qiymətdə də. Məsəl üçün, dərində keyfiyyətlidir mənim. Nəyinə keyfiyyətlidir? Bazarda başqa belə bir məhsul varmı? Sual yaranır. Yəni, problemi biz həmişə ilk öncə araşdırmalıyıq. Biz statistik danılar verə bilərik ki, məsəl üçün, rəqəmlər, bu rəqəmlərə görə. Əgər dərində ki, heç yoxdursa, deyirik ki, bizdə ilkdir, amma ilk nə ilədir? Nə ilə fərqlidir? Ola bilsin, sizin produktunuz ilkdir, amma sizinkinə oxşarı var. Onda deyirsiniz ki, mənim produktum bununla unikalındır. Yəni, bununla fərqlidir. Bir küçük fərqi olmalıdır. Bunu da yadımızdan çıxartmayırıq. İndi, bayaq demişdim ki, problemi həll edilmək. Yəni, sizin problem var və indi bunu həll edilmək. İndi, siz bunu necə həll edəcəksiniz? Yəni, sizin produktunuz bazarda qıtlıqdır, yoxdur. Siz elə bir problem çıxartınız ki, məsəl üçün, hansısa da məhsul yoxdur.
Sonra siz onun üzərinə gətirirsiniz ki, məsələ üçün şeydir, mən bunu həll eləyəcəm. Həllinin yolunu göstərirsiniz qısaca. Bunu eləyəcək. Birinci adım bu olacaq, ikinci adım bu olacaq, üçüncü adım bu olacaq. Bir ilin axırında bunu gözləyirəm, ikinci ilin axırında onu gözləyirəm. Məsəl üçün, sizdən lingva təhsil mərkəzindən örnək verim. Biz 5 il bundan qabaq prezentasiyasını eləyəndə, Marlioli də bizim kimi, məsəl üçün, yox idi mərkəz. Sözün açığı biz prezentasiyasını eləyəndə 2016-cı ilin yayında oldu. Hələ belə bir təhsil mərkəzi yox idi. Biz rahat deyə bilirdik ki, Marlioli-də təhsil mərkəzi yoxdur. Biz nə var? İnsanlar müəllimə getmək istəyirlər, örgüşmək istəyirlər, ucuz müəllimə getmək istəyirlər, amma yoxdur. Biz dedik ki, bunu həll edən bir məkan qururuq. Müəllimlərimiz yüksək səviyyədə olacaq deyirdik. Doğrudan da elə bir şeylər sunduq. Yəni, biz bunun nəyidir avantajımız? Heç yox idi heç kim. İlk idik, Marnol üçün yeni bir şey idi. Tiflisdə bəli var idi, amma biz Marnol bazarı. Yəni, bu da çox önəmlidir. Sizin məhsulunuz harada olacaq? Marnolda mı olacaq, Tiflisdə mi olacaq, yoxsa bütün Gürcüstanda mı olacaq? Hara üçün yenilikdir? Bəlkə bütün ölkə üçün yenilikdir, bəlkə region üçün yenilikdir. Onu da deməyin, altını çizmək lazımdır. Məsəl üçün, produktun bir neçə xüsusiyyətlərini. Yəni, sizin produktunuz nədir? Hansı xüsusiyyətləri var? Məsəl üçün, ola bilər ki, yəni, düşünün, maşın buraxırıq. O maşın, məsəl üçün, yəni, çox sürətli ola bilər. Saatda, məsəl üçün, deyək ki, 200 kilometr gedir, amma başqa maşını istehsal edənlər, deyək ki, saatda 150 kilometr gedir. Ola bilsin ki, hansısa da bir knopkası var, amma başqa firmanın yoxdur. Və ya, məsələ üçün, hansı produkt deyək, paltarda deyək də. Siz elə bir paltar buraxırsınız ki, o dizayn sadəcə sizdə var. Praktikdir. Həm gündəlik paltarda, həm də məsələ üçün, axşam bir dənə elementini dəyişirsən, kokteyl əlbisəsi olur ya paltar olur. Yəni, elə bir şey olmalıdır ki, sadəcə sizin produktunuzda var. Yəni, bunlara da çox önəm verməliyik, amma prezentasiya eləndə nə tər deyirlər? Bundan çox danışmırıq da. Qısaca danışırıq ki, mənim produktum budur. Bunu eləyirəm. Bunun üçün eləyirəm. Bu problemdə bunu həll eləyirəm. Odur. Yəni, bundan fazlasının qırağına çıxmırıq. İndi, burada bunu danışdıq. Yox, bir də sizə indi məsəl üçün nəyi danışır üçün? Bu, dediyimiz elevator pitch çox önəmlidir. İnvestora sunuruq. Bu nədir? Bunu mən belə bir şeylə paralel eləmək istəyirəm. Düşünün ki, bir qızın bir oğlanla görüşə gedir. İlk dəfə restorana gedir və orada düşünün ki, oğlan qız otdu, danışdı. Oğlan deyir ki, sən mənimlə evlənməlisən. Yəni, evlilik təklif verir. Bu nə qədər yəni, yersiz bir hərəkətdir də düşünün ki, ilk görüşdə deyir ki, mənimlə evlənərsən mi? Bu elevator pitch də onun kimi bir şeydir. 2 dəqiqəniz var, liftdəsiniz və ilk 30 saniyədə özünüzdən danışırsınız, yəni ki, nəyi, nə üçün edirsiniz, problemi danışırsınız. Siz həmən dəqiqə düşünün ki, bu liftdə ayrı şansınız yoxdur. Həmən dəqiqə desəniz, mənə pul verin şeyə, investora. Ki, mənə 100 min dollar lazımdır, o qədər yersizdir, nə tərə oğlanın qıza evlilik təklifi olduğu kimi. Onun üçün siz burada maraqlandırırsınız ki, sizə vizitin kartaçkasını versin bu investor ki, sonra da sizlə masaya otursun, detallar danışsınız, pulu ondan sonra. Yəni, siz əsas deyə bilərsiniz ki, mən sizdən investisiya istəyirəm, köməklik istəyirəm. Yəni, rəqəmlər daha sonranın ikinci etapın şeyidir. Bu, əslində, bu elevator pitchin özəlliyi elə bundadır. Sonra, keçək, bu slaytımıza. Suallarınız yoxdur mu? Mən sizin ideyalarınızdan gəlib şey örnək versəm daha yaxşı olar əslində. Bu çünki biraz intensiv bir şeydir məsələ üçün. Qızlar, ideyanızı biriniz deyin də onun üzərində örnək verim. Baxın kim var burada. Biriniz risklənin də. Heç kim demək istəmir. Aida. Mən ideya deyil də tam olaraq ideya deyil, ancaq sual vermək istəyirəm. Misal üçün, hansısa məhsul deyil də, məsələn, kitab mağazası kimi ya kitabxana açmaq kimi bir şeylər də daxildim bu? Təbii ki, yəni, düşünün, məsələ üçün, bu nədir elevator pitch? Siz özünüzü tanıdırsınız da, məsələ üçün, deyək ki,
kimləsə də özünüzü tanıtmaq istəyirsiniz. Olsun bu müəlliməniz, olsun investor olmasın. Yəni, özünüzü nə tər düzgün tanıda bilərsiniz. Yəni, özünüzü düzgün tanıtmağın metodudur. Mən hətta bunu dərdim ki, yəni, məsələ üçün, siz ilk özünüzdən danışanda nə tər maraqlandırırsınız? Məsələ üçün, mən bunu edirəm. Mən, məsələ üçün, mən Gülyə, örnək verim, mən Gülyə, mən, məsələ üçün, biznes məşğul olam, ateliyem var, bu işi görürəm, bu problemi ortadan çıxardıram. Yəni, indi sizin işiniz nədir? Kitabxana, deyirsiniz, mağazası. Mən kitab mağazası açıram, siz harada yaşayırsınız? Marneul'da. Ha, mən kitab mağazasını açıram. Çünki Marneul'da sadəcə bir dənə kitab mağazası var. Əslində, ümumi kitab mağazası deyil də, yəni sadəcə Azərbaycan dilli və türk dili kitabları satıldığı bir kitabxana olsun. Bir kitabxana. Çünki belə bir yer Marneul'də yoxdur. Okey, süper. Deyirik ki, mən ayda, mən kitab mağazası açıram. Haradakı türk və Azərbaycan kitabları olacaq. Bundan Marneul əhalisinə kömək etmək istəyirəm. İstədik ki, dəyərli kitablar əldə etsinlər. Yəni, siz bundan, yoxsa mən Marneul'də mağaza açacağım, amma siz burada deməsəniz ki, mən, qısacası, Azərbaycan dili və türk dili kitabları yıxıldı da, bu da uçdu. Yəni, siz deməsiniz ki, istəyirəm, mən istəyirəm bunu burada etmək. Çünki bu yoxdur. Yəni, başa düşdün Ayda. Yəni sənin təqdim eləndə buna çox çox önəmlidir. Yəni ilk saniyədə diqqətinizi cəzb eləməlisiniz. Yoxsa siz diqqətinizi cəzb eləməsəniz mən sizə pul vermərəm də. Yəni bir cümləmiz var. O bir cümlədə siz düşünməlisiniz nə deməlisiniz. Yəni siz dəyər verirsiniz. Niyə? Çünki insanlara kömək edirsiniz siz. Onlar o kitabları tapa bilmirlər amma siz onları verəcəksiniz. Yəni maraqlı olmalıdır. Axılda qalan olmalı. Mən öyə gedəndə düşünün ki, deməliyəm ki, Ayda mənə nəsə də demişdi. Düşünün, o investor gündə nə qədər problemlə üzləşir, o qədər işi olur. Yəni, onun yadında siz qalmalısınız. Amma deyək ki, siz müştərilərinizə eləndə, o şey onun prezentasiyası başqa olur. Ondan da indi bahs eləyəcək. Məsəl üçün, normal prezentasiya nətər hazırlanır da bir dənə. Aydındır. Bir sualım yenə olacaqdı. Ötən görüşlərdə olmadığım üçün sahibkarlıqla bağlı qədər də məlumatım yoxdur. Bəs bu investorları biz haradan ulaşa bilərik? Çox gözəl. İnvestorları haradan tapa bilərik? Gürcüstanda məsələ üçün çoxlu orqanizasiyalar var. İndi deyəcəm, 100 sayt zırda 1 pul verirlər. Sonra Mercy Corps 2 pul verir. Bunlar hələ dövlət deyil, bunlar özəl şeylərdir, təşkilatlardır. Sonra Gürcüstanda istehsal elləri var. Armoysak Artfoloji, bunlar pul verirlər. Yəni, sizin istədiyiniz sahələr üzərə. Sonra başqa-başqa kiçik beynəlxalq grantlar olur da. Məsələ üçün, Avropa Birliyinin verdiyi. Bunların hər zaman elanları olur. Siz əgər takib eləsəniz birini, ikisini. Sonra şeydir, siz əgər istəsəniz, məndən də əlaqəyə keçə bilərsiniz. Mənim hər zaman xəbərim olur, mən Facebookda dostluq ata bilərsiniz. Mən sizə hey paylaşıram, sizə yaza bilərəm yəni. Nə zaman belə bir grant proqramları olduğu zaman rahatlıqla şey edə bilərsiniz, başvura bilərsiniz. Yəni, əvvəldən proqramın özü olmalıdır, sonrasında başvurmaq mümkündür. Təbii ki, elanlar olur ildə 2-3 dəfə proyektlərin. Məsələ üçün də 5000 varlıq. Siz ilk öncə fikirləşməlisiniz, sizin yəni, biznesiniz üçün ya da proyektiniz üçün nə qədər pul lazımdır. Yəni, 10 min larimi, 20 min larimi, yəni, büdcəsi belli olmalıdır. Çünki bu proqramların hərəsində öz büdcəsi var. Bilinim ki, 5 min lari olur, bilinim ki, 10 min lari olur, bilinim ki, 20 min lari olur. Yəni, baxmalısınız, sizə kitab mağazasını açmaq üçün nə qədər pul lazımdır. Bir də ən əsası sizin elevator pitchdə nədir? Elevator pitchimiz sadəcə maraq oyandırmaq üçündür da. Daha sonra biz bir biznes üçün hər zaman sizin biznesiniz pul gətirməlidir. Bu gətirməsə, o biznes deyil artıq. Aydın da çox sağ olun. Davam edə bilərsiniz. Aha, tamam. Başqa sualı olan var mı? İlk saniyə dedik, 30 saniyə dedik, liftə dedik.
Onda başka slayta geçeyim. Bu bazarı dursun. İndi. Mən sizə bir dənə YouTube'dan bir dənə örnək açmaq istəyirəm. Burada prezentasiya edirlər. Sonra prezentasiyaya diqqətli baxarıq. Siz de ona kadar suallarınızı fikirleşin ki, benden ne soruşabilirsiniz. Çünkü mesela YouTube kopya olmuyor. Kısacası indi bizim örneğimizde çok güzel bir örneğimiz var. Bir tabi olan bir prezentasiyadır. Gulya görsən mi? Ona göre ki gerek yeniden keçirəsən bu screenshare'ı ve hemen ki o sayfayı seçmelisin, görsətsin. Buyurun. Ben onu... აქვს ძალიან მაგარი განწყობა და ძალიან დიდი ენერგია და ემოციით მინდა რომ შევიდე. ხო, ანუ ჩვენი სტარტაპი პირველ რიგში განსხვავდება იმიტომ რომ მსგავსი არ არსებობს საქართველოში. Sizin sualınız var mı ona kadar? Esmira sen sual ver, ben de bunu kapatmaya çalışayım. Benim yine bir sualım olacaktı. Buyurun. Biz bu özünü təqdim etme yani işini gürdü deme olur yoxsa normal ingilis deme? Olur, ama bazılarında peribot dinlemeye icazə verirler. Yani sizin peribot çıkınız olabilir. Yani açar mı oysa kartı olur, siz peribot çıkına gidebilirsiniz. Yani başka bir yerde gidebilirsiniz. Yani öyle bir problem olmaz. Aytındır, sağ olun. Şimdi ben bu dəqiqe size kururam. Başka sual olan var mı kızlar? Biraz şey, ne ter deyirlər, biraz aktiv olaq da. Evet, görünür indi. İndi burada bir prezentasiya olacaq kızlar. Siz ona baxırsınız. İyi şeydir. Fikir ver. Roger Hart. Xoma gərgəncə bazə xar. Ərti patara txovuna məkneba, rom qvela maciyet xeli visats giqvart mogzaoroba da vints mogzaorobt, sozogadat. Didi madloba. Მე დღეს ვარ აქ იმიტომ, რომ მოყვე იმაზე თუ როგორ მიყვარს ის, რასაც ვაკეთებ. Kısacası bu adam gelir deyir ki, mən sizə danışmaq istəyirəm ki, amma ilk öncə girəndə hər kəs salamlayır da, çox qəşəng salamlayır və sual verir. Yəni coach yaradır. Burada coaching yaratma səbəbi sualla başlayır hər şeyə. Sual verir. Ve sonra böyle görürsünüz da aktif şekilde, yani bütün hareketlere istifadə edilir. Yani siz prezentasiya edəndə çalışın ki mimikalarınız da işləsin. Buna diqqət yetirək.
Öncelikle Gürcü dinleyebilirik mi kızlar? Yoksa bilmeyeniniz var mı? Sadece bir iki saniyesine kulağı astıracağım da çok şey eylemeyeceğim. Çok internet şeydi. Esari GoTrip. GoTrip yari web site. Რომლის მეშვეობით ტურის შეუძლია დაგეგმოს მოგზაურობა მთელი საქართველოს მასშტაბით. ეს არ არის GoTrip-ი? მე მუშაობდი 4 წლის განმავლობაში ტურისტულ სფეროში და ხშირად მიწევდა ჩვენი სტუმრებისთვის ტურის ის აწყობა, მოძიება, მანქანის მძღოლის და ერთი და იგივე პრობლემები ქონდა სულ. ანუ ფასები აქვს ძალიან გაბერილი, ზოგადად ინგლისურად და სხვა ენაზე არ საუბრობენ და რაც ყველაზე მთავარია, ძალიან ცუდად დაყავთ მანქანა. მაგაზე მივიღე ძალიან ბევრი შენიშვნა. სიმართლე რომ გითხრათ, საქართველოში მოგზაურობის სერვისი არის ესე დონეზე. რა თქმა უნდა, ცხენები არ ყავთ, მაგრამ სერვისში არაფერი არ შეცვლილა. Da ისარ არის მხოლოდ ჩემი აზრი. Ანუ მე ველაპარაკე რამოდენმე სასტუმროს უფროსებს, მენეჯერებს, ადმინისტრატორებს და ერთ-ერთი ძალიან მაგარი სასტუმროს ადმინისტრატორმა მითხრა, რომ ჩვენ სტუმრებს როცა ჭირდებათო მოგზაურობაში წასვლაო, ჩვენ გვაქვს მძღოლების სიაო, ანუ რომლის იმით სიის, იმით მიხედვით ურეკავთო და ანუ ვარკვევთ ცალია თუ არა. ჩვენი ინდიქსლარ ბურდა GoTrip var, bir tane biznesi var. Hasıl ki turizmle meşguldu. Deyir ki, bizim maşınlarımız var. Ve burada danışıb ki, məsəl üçün, otellere zəng vurur, soruşub ki, onlar məsəl üçün öz turistlere necə göndərirlər. Deyir ki, bizim şoförün istələrimiz var, ona zəng vururuq, bir-bir soruşuruq ki, hansı boşdur. Yəni, burada nağarıb, bu sorgu aparıb. Yəni, bu prezentasiya da nə deyir ki, mən sorgu apardım, gördük ki, doğrudan da yoxdur. Yəni, doğrudan da problem var. İse ki, mtavari mizaniya, ro eseti servisi, gavxadot mağalidoni servisat. Da çoğun qovs aramarto lüks klasis mankanebi, qovs asasevi standartuli klasis mankanebi, iseti rogorc sedani, jipi, da isa miniveni. Როცა ესე იგი სტუმარი შედის თავის ნომერში, ისო სასტუმროში ხდება ესეთი მაგარი ტრიპლეტი. აქ ხა მაგალითად კოპალას მაგალითზე მაქვს მოყვანილი, სადაც აქვს თავისი საბლინკი. შემდეგ ხდება ჩვენს გვერდზე, სადაც ირჩევს რიცხვს თუ ანუ როდის უნდა ტურში წასვლა. შემდეგ უჩვენებთ ანუ ადგილებს, ისე მიმართულებებს. ეხა უკვე ბაზაში გვაქვს 50 მიმართულებაზე მეტი. İndi kızlar nədən danışmaq istəyirəm? Məsəl üçün, özü örnək verir ki, hansı məsələ üçün bunların necə maşınları var? 1, 2, 3. Sonra deyir ki, məsəl üçün, bura daxil olursunuz, ora daxil olursunuz. Yəni, bu prezentasiyanın başqa bir növünə keçir. Yəni, düşünün ki, sizin qalanınızda 5 dənə investor oturur və onların qalanında siz öz produktunuzu təqdim edəməlisiniz. Artıq detaylı şəkildə siz başlayırsınız yenə ilk öncə problemlə, sizin problemi necə həll edirsiniz? Artıq siz o produktunuzun şəkli varsa, prototipin, onu qoya bilərsiniz. İnternetdən şəkil qoya bilərsiniz. Sonra deyə bilərsiniz, sizin qruplarınızda kim var? Yəni, sizin bölünüzdə kimsindən var, kim işləyəcək? Bunu da 100% demək lazımdır. Çünki sizin kundiniz, qrup üzvlərinə çox önəm verilir. Bu var mı, yoxdur mu? Bir də slide-ı geri açayım. Kısacası problemden sonra onu həlli indi. Dedik, sizin qrupanızda kim var? Bir de indi hansı bazardan da bayaq bahsedilmişdik. Məsələ üçün, bazar haradır? Bazar dediğim məsələ üçün, bütün Gürcüstan mı, yoxsa Marniuli mi, Kremo Kartli mi? Əgər məsələ üçün, siz seçirsinizsə də Rustavi, Marniuli, Tbilisi və ya Petriskavo, bunlar hamısını yazmaq lazımdır. 4 dənəsini seçirsinizsə 4-ünü, 5-ünü, yoxsa bütün Gürcüstanı. Sizin konkurentləriniz kimdir? Yəni, çox vaxt eşitmişəm, çox böyük bir axşı prezentasiyalarına qalxıb deyirlər ki, konkurentiniz yoxdur. Elə bir şey yoxdur. Sizin produktunuz ilk bilə olsa bazarda, yəni sizdən üretmirsə də, heç vaxt demək düzgün deyil, konkurentin yoxdur. Ola bilsin ki, sizin produktdan, yəni belə bir stəkan etmirlər, amma qara rəngi var. Ya sizin istəkəniniz praktikdir, amma başqa birisi var. Yəni, sizdə oxşarı hər zaman var. Məsələn ki, deyək ki, Türkiyədən məsələ məhsul gəlir, ondan yoxdur da heç bir Gürcüstan bazarına. Amma Amerikanda ona oxşarı bir fasonda, başqa fasonda gəlir.
Yəni sizə oxşar olan, eyni funksiya edən başqa hər zaman konkurentiniz vardır. Yadınızda çıxartmayın, heç vaxt demək konkurentiniz yoxdur. Sözlü istifadə edilməyin. Sonra produktumuz, hansı produktu? Yəni məsəl üçün produktu başlamayın detalları demək ki, mənim produktum bu funksiyası var. 1 2 3 yox. Produktum budur konkretnə. Əgər çox belə mükəmməl özəlliyi varsa sadəcə onu deyirik. Yoxsa santimetrajına qədər ki bu məsələ üçün 10 santimetrdir gödəkliyi, uzunluğu, onlar, yəni detallara girmirik. Biznes modeliniz olmalıdır. Həlbəttə keçən seminarlarda sizə bu haqda danışıblar. Canvas modeli ya da başqa modellər, SWOT analizlər. Yəni bu hər zaman olmalıdır. Qrup üzvlərində deyil, finans. Bir də finansı 100% yazırıq. Məsələ üçün finans. Hər produktun qiyməti nə qədər olacaq? Bir illik, iki illik ya da üç illik finans deyirlər. Baxın, sizdən, məsələ üçün, sizdən istənilən nədir? Əgər bir illik istəyirsə də bir illik yazırıq, iki illik istəyirlərsə iki illik. Genəldə MOGE bazarəli deyirlər. Məsələ üçün, ora nə yazırıq? Gəlirlərimiz, yəni bizə nə qədər gəlir gəlir? Biz nə qədər pul xərcləyirik? Qısaca sizə elə başa salayım. Məsəl üçün, bir produktu satırıq 5 variyə. Bu ay 10 dənə satmışıq, gələn ay 20 dənə satmışıq, o bir say bu qədər. Və nə qədər pul xərcləmişik? Yəni, biz bir produktu istehsal eləmək üçün nə qədər pul xərcləmişik? Yəni, bunu tablo qoyulur, elə çox da danışılmır, uzaq başlı tabloya qoyulur. Orada soruşurlar, siz ilin sonunun datasını deyirsiniz, hər ayı sadalamışsınız. İlin axırındakini deyirsiniz, uzaq başlı soruşanda ki, o rəqəmləri hardan aldınız, siz tabloya göstərə bilərsiniz ki, işte slide-da buradan budur, buradan da budur. Qısaca bu qədər. Yəni, bir slide-ınız bir də nə qədər olmalıdır, sizə onu deyim. Çox slide eləməyirik, bir slide nə qədər olmalıdır. 10-15 slide, yəni bir prezentasiyada 10-15 slide-dan artıq qoymuruq. 7-dən 12 dəqiqəyə qədər, bəzən 5 dəqiqə istəyirlər, bəzən 4 dəqiqə istəyirik. Çox rəngli olmamalıdır, sadə, qırmızı şrift yazmayırıq heç olaq. Yəni, sadə rənglər istifadə edirik hər zaman. Çox yazıq, yazmayırıq heç olaq. Şəkillər də sizin əgər produktuna, sizin əlaqəlidirsə də o zaman o şəkilləri istifadə edirik. Yəni, çalışın ki, çox slide istifadə edilməyin, slide-dan çox oxumayın, yazılı şəkildə dursun, amma asla oxumuruq. Ondan sonra rəngləri dedim, çox rənglər istifadə edilməyirik, sadə rənglər istifadə edilməyirik, şəkildə qarşı şəkillər istifadə edilməyin. İlk slide-da adınızı yazırsınız, proyektin adını yazırsınız. Özünüzün telefon nömrənizi yaza bilərsiniz, mailinizi yaza bilərsiniz ki, lazım olsa sizinlə əlaqəyə keçirsin. Maksimum bunu edirik. Şriftlərə gəldiyiniz zamanda, yəni, çalışın ki, düzgün şriftlərdən istifadə edin. Yəni, bu qədər vizual çalışın ki, gözəl slaytlar hazırlayın. Çünki bunun da teknikləri var. İnternetdə də baxa bilərsiniz ki, nə tər gözəl slaytlar hazırlanır. Çünki sizin slaytlarınız sizin, demək olar ki, bir bal qazanmanızı təşkil edir də. Bir bal artıq almaq istəyirsinizsə də gözəl slayt. Danışmanıza hər zaman fikir verin. Dedim, problemlərin danışırıq. İlk öncə necə həll edirik və sizin nə verirsiniz? Yəni, siz buradan nə qazanacaq? Bir də məsələ üçün danışanda hər zaman deməyin ki, mənim produktum yox. Buradan müştəri nə qazanacaq? Sizin produktu alanda müştəriyə nə verirsiniz? Yəni, o niyə gəlib sizin produktu almalıdır? Niyə mən gəlib sizin nəyinizə almalıyam? Bundan danışacaq, siz nə istehsal etmək istəyirsiniz? Bir də dedim, bəyək hekayə danışırıq. Əgər varsa, yoxsa da danışma da bilərsiniz. Da bunu hər kəs, əgər, məsələ ki, suni olacaqsa danışmaq, çünki şeydir, onda biraz, nətər deyirlər, bal qazanmaq dərkən ucuzluğumuz nöqtəyə basırıq, onun üçün danışmırıq. Bir də, məsəl üçün, prezentasiya eləndə sizə bir til verim. Bir prezentasiya dostunuza danışırıq, mamanıza, atanıza tanıdığınız hər kəsə 15 dəfə, 20 dəfə danışırıq ki, görün maraqı almayırmı. Yəni, bunu heç kim birdən-birə olmub. Ən başarılı insanlar bilə yaxşı danışmağı məsələ üçün vaxt lazımdır da buna. İndi suallarınız var mı qızlar? Yoxsa da indi.
İndi məsələ üçün sizə hər vaxt keçən dərslərdə mən bilən o cross-ri, yəni 3 dənə belə yumruğu var, slaytdə görürsünüz ki, şeydir. Niyə, necə, nə? Yəni bu bunu keçən dərslərdə sizə danışmalı idilər hardasıdır. Məsəl üçün ortadakından başlayırıq. Məsəl üçün niyə? Burada Apple nömrəyini verməli idilər sizə. Başqa, yəni mən məsəl üçün öz şirkətimdən deyək, hər şeyi niyə ilə başlar. Məsəl üçün Simon Sinek'in elə bir gözəl kitabı var. Hər şey niyə ilə başlayır da. Həyatımızın hər bir hissəsində bilə sual verə bilərik ki, niyə? Sonra bunu necə? Yəni necə etməliyəm və nəyi etməliyəm? Yəni bu sualları hər zaman biz özümüzə verməliyik. Biznes modelimiz olmalı dedik. Yəni 100% bizim modelimiz olmasa, bulsuz, yəni biznesimiz yoxdur deməkdir. Bu nəyə kömək edir? Mən hətta sizə bunu deyim. Biznes modeli. Mən Gürcüstanda belə bir dərslər alırdım. Bir də trendlərə falan gedirdim. Bu ilk dəfə gəlib Amerikada belə çox hər kəs istifadə edir, hər iş üçün. Gürcüstanda yeni yeri gələn bir şeylər idi hardasa da. Biz 8 il bundan qabaq. Magistra gedəndə Türkiyədə şeydi, stajdaydı. Qısaca müdürüm də şeydi, mənim də müdürüm bayağı böyük bir şirkət idi. Girdim otağına, dedi ki, sənə çox gözəl bir hədiyəm olacaq. Hədiyə, dedim ki, nə hədiyəsi? Dedi, sənə kitab hədiyə edəcəm. Kitaba baxıram, sayısını kitabı hədiyə edib. Bir də üstünə bu biznes modelin kitabını, Canvas model, yəni. Düşünürəm ki, bu kitablardan əgər biznes açacaqsınız da, ikisi sizdə olmalıdır. Canvas da sizdə olmalıdır, bir də hər şey niyə ilə başlayır. Düşünün ki, hər biznesin hər bir etapında o model dəyişir. Yəni, siz artistsiniz, fikirlərlə çox maraqlı bir şeydir. Yəni, bunu deyəməlisiniz, biz var. İndi, qızlar, suallarınızı gözləyirəm sizdən. Aktiv olaq, qızlar. Bax, burada kimin adını görürəm, iki olaraq soruşacağım. Burada Zemfira. Zemfira, sən suallarını gözləyirəm. Zemfira, sual filmi. O zaman Aida, buyur. Yenə mən. Misal üçün, ideyası olan hər bir kəs iştirak eləyə bilər mi belə bir, əgər elan olsa? Təbii ki, təbii ki, hər kəs iştirak eləyə bilər. Yəni, nətər eləyirik? Bax, qızlar, sizə ilk öncə başlayayım. İdeyamız var. Deyirsiniz ki, 10 minlər lazımdır. 10 minlər, mən nə varayım? Deyirsiniz, mən sizə özümdən örnək verim. Məsəl üçün, mən çox həvəskar birisiyəm və möcüzələrə inanan birisiyəm. Və düşündüm ki, mənə pul lazımdır, iş açmalıyam. Pul yoxdur. Kimdən istəyə bilərəm? Atamdan istəyə bilərəm. İlk öncə atamdan. Sonra dedim, birdən batdı. Atamdan istədiyim pul batdı. Sonra nə deyəcəm? Deyəcəm, sənin pulunu batırdım. Yox, onu istəmərəm. Əmimdən istəsəm, dedim, bütün qoxumlarım mənə güləcək. Deyəcək ki, bu pulu batırdı. Batma ehtimalı hər zaman var. Bax, yadınızdan çıxartmayın. Kim bilirsə də bir biznes uğurudur, yalandır. Dedim, onu dillə bilmirəm. Dostlarımdan istəsəm, dedim, ona da istəyim. Sonra batdı, onda nə arayacağım? Hey, hey, o ehtimal var. Sonra dedim ki, ən yaxşısı bizim ölkədə pul verirlər. Orada batsa, yəni, nə tərə deyim? Necə deyirlər? Heç bir şey olmur da. Mən onda elə düşünürdüm. Onda biraz nətər deyirlər, bu işləri bilmirdim. Okey, getdim treningə. 1-2-3 ay görürəm ki, burada danışılan şeylər, universitetdə danışılan şeylər. Dedim, biraz nəsə də oxşardı. Sonra gördüm, əslində elə deyilmiş də, universitet yalan oldu. 4 il elə bir sonra indiki deyirəm ki, düzdür, çox şey öyrətdi, amma praktika sıfır. Yəni, həyat deyil, həyat başqa tərəfdə öyrəşilirmiş. 3 ay getdim, biznes qeyqma yazdım. Onda elə bilirdim ki, biznes qeyqmaya universitetdə geçmişəm də, elə sıfır, özdə deyim də bal 95 falan almışam 100 üzərindən, dedim ki, mən bunu yazacağım, nə mükəmməl istə. Görəsən ki, yox. Oturdum internetdə bir-bir araşdırmışam ki, bizə kim keçdi? Canvas heç kim keçmədi. Biznes qeyqmayı keçdilər, hə, dedilər problem. Amma demədilər, onu necə yazdım, neçə punktla yazılır. Bizə elə bir dastan yazdırırlar, kitab yazırsa. Heç kimə maraqlı deyil sizin kitabı yazmanız. Konkret sözlərlə bu nə edirəm, problem budur, bu həll edəcəm. Yəni, 3 cümlə, 4 cümlə, yəni, indi demirəm ki, vabşı bir cümlə yazın. 5 cümlə, 6 cümlə, yəni, konkret nə demək istədiyinizi yazırsınız. Ay, gözəl idi, böyük idi, yekə idi. Yəni, süslü sözlər işlətmirik. Biz biznesdəyik. Biz statiya yazmırıq. Statiya yazanda
Yani, пожалуйста, istəyirsiniz on listi yazın. Amma bu statiya deyil, bu biznesdir. Konkretini, rəqəm varsa da rəqəmdir, yoxdursa da heç-heç. Statistika varsa da, Kürdistan statistikasını istifadə edirik. Yəni, bazarda 400 min adam var, 300 adam, 300 min adam var. Bunlardan 100 mini mənim müştərim olacaq. Yəni, belə bir şeylər yazırıq. Ya da 200 mini. Problemi yazdıq mı? Qutardıq. Sonra deyir, siz öz ideyanızı yazın. Yəni, orada da konkret yazırıq, mənim ideyam nədir? Məsəl üçün, mən də tikiş atilyesində belə bir şey yazmışdım ki, mənim ideyam Mardiyulidə ateliyə açmaqdır. Harada ki, xanımlar işləyəcək, xanımlar üçün paltarlar tikiləcək. Hansılar? Kostüm, yəni, konkret namısını da tikmirəm. Baxın, sizə deyim. Konkret nə tikdiyim? Kostüm, şalvar, don. 3-4 dənə produkt etmişəm. Baxın, buna segment deyirlər. Yəni, mən bütün uşaqlara tikmirəm, kişilərə tikmirəm. Bunları elədim. Konkret 18-dən 50 yaş deyirəm. Heç 60 yaşa da tikmirəm. Baxın, konkret deyirəm. 18-dən 50. Siz ola bilsin, deyə bilərsiniz ki, mən konkret nə? Mənim müştərilərim 20 yaşdan 40 yaşa qədərdir. Xanımlardır. Amma deyə bilərsiniz ki, 20 yaşdan 40 yaşa qədər kişilərdir. Ya da sadəcə teenagerlərdir. Yəni, konkret mi onu deyirik? Yoxsa bütün Kürdistan sizin müştəriniz ola bilməz. Sonra deyə bilərsiniz ki, müştərilərimiz olacaq ki, aylıqları, məsələ üçün, 500-dən 1000 lariyə qədər. Elə də bölə bilərik. Onu demə də bilərsiniz. Sonra deyə bilərsiniz ki, konkret mi Marnoğlu hansısa da kəndində yaşandı. Yəni, konkret mi segmentlərə bölürük? Yaşa görə, yerə görə, cinsiyyətə görə, gəlirlərə görə biz segment ayrılalım. Okey, segmenti yazdım mı? Yazdım. Nə produktumu yazdım mı? Yazdım. Okey. Sonra kim üçün edirəm? Xanımlar üçün edirəm. Onu da yazdım. Harada edirəm? Onu da yazdım. Qiymatı. Çox önəmlidir ki, qiymatı neçə olacaq? Yəni, konkret nə deyirik? Bir paltarın qiyməti mənim suçamda deyək ki, 100 lari, 50 lari. Çünki bu axırda sayacaq, xeyr eləyirmi, eləmirmi? Bir biznesi saymaq lazımdır ki, çünki finans tərəfi çox önəmlidir. Ola bilsin, sizin biznesiniz batır. Yəni, düzdür, bunu ölçə bilmərik, amma rəqəmlər bunu ilk başda bizə göstərir. Yəni, investor həmişə xoşdur, sizin açıq deyim ki, yaxşı rəqəmlər olsun. Yaxşı rəqəmlər olmadı, sizə nə pul versinlər deyə batacaq elə də. Bax, bunu içəridə danışmırlar, ümumiyyətcə. Elə deyirlər ki, biznes yaxşıdır, yaxşıdır. Sözün açığı, rəqəmləri düzgün yazıb, nə abartmırıq, nə eləmirik, real nə yazırıq, amma sizin biznesiniz gəlir gətirməli. Bəlkə siz rəqəmlərə baxacaqsınız ki, minusa gedirsiniz, deyirsiniz ki, mənə çoxmu lazımdır bunu açmaq, gedim ayrı şey fikirləşin. Çünki bu çox önəmli bir şeydir. Bunu okey yazdıq, sonra produktumuzu qəşəngcəsinə yazdıq. Sonra kimlər üçün yazdıq? Bu punktların hamısını doldururuq da, addelini belə. 1, 2, 3, 4. Finansını doldururuq, marketinginə gəlirik. Yəni, marketingdə necə satacaqsınız? Harada satacaqsınız? Online, sosial media istifadə edəcəksinizmi? Sosial media biləsiniz də, günkü gün çox vacibdir. Instagram, Facebook, ola bilsin, YouTube kanalı açarsınız, videolar çəkəsiniz. Yəni, bunu eləməlisiniz. Və bunu yazıqsınız ki, məsələ üçün, mən mağazada satacam ya da ateliyimin özümdə satırdım mən, sosial media istifadə edəcəm ya eləməyəcəksiniz, reklam verəcəm, blogerlər istifadə edəcəm, broşuralar dağıtacam, tanıtımlar edəcəm, məsəl üçün, endirimlər edəcəm, bir alana birinə bədava verəcəm ya da şeydir, hər zaman olan müştərimi özəl müştəri deyək, özəl müştərilərimə hədiyələr verəcəm. Ad günlərində, məsəl üçün, hədiyə göndərəcəm. Bunlar çox vacibdir. Bunu siz fikirləşməlisiniz ki, nə edəcəksiniz? Amma hamısı adım-adım olmalıdır. Sonra, gəldik bunda buraxdım. Əgər soruşurlarsa da, produktunuzu necə istisal edəcəksiniz? Ya da bunu indi yazmaq çox lazımdır ki, diqqətli şəkildə ki, mən istisal edəcəm bu yerdə, işçilərim olacaq bunlar. Bir də bir yer qrafa var hər zaman ki, sizin bəyax nə də dedim ki, şeydir, komandanızda kim olacaq? Komandanızdakı şəxslərdə 1-2, yəni az-az yazırıq da onlar haqqda belə. Bunu yazdıq, göndərdik, cavab gözləyirik. Baxın, cavab gözləyirik. Bir ay, iki ay keçir, zəng vururlar ki, sizin prezentasiyanız var. Prezentasiyaya hər zaman, yəni, indi prezentasiya eləyəndə bax araşdırırıq, sizdən nə istəyirlər.
Çünkü bəzən deyir 20 slayt olsun, bəzən deyir 12 slayt olsun, 3 dəqiqə vaxtınız var. Ona görə prezentasiya hazırlayırsınız. Yəni, neçə dəqiqə yazırlar birdən diqqətli şəkildə baxmaq. Amma əgər yazmırlarsa da konkret nə? Çox slayt istifadə edilmirik. Yəni, maksimum 12-10 belə, harasa da 5 dəqiqə ərzində danışacağınız, əgər sizə. Amma birdən deyirlər ki, yox, vaxtı aralıq verir. Amma 20 dəqiqə dedirsə, tam 20 dəqiqə danışmayın da, 15-14, bezdirməyin. Çox danışanda da bezirlər. Elindeyin ki, maraqlandırın, sual versinlər. Əgər sizə sual verirlərsə də tutdunuz deməkdir. Sizə maraq oyandı, sizin udma şansınız böyükdür. Buna da diqqət edin. İndi sualınız var mı? Qızlar. Dəsən heç kim sualı yoxdur. Ləman. Bəncə də deyəsən suallar yoxdur. Belə bir vaxtda deyirlər ki, hər şeyi başa düşdürlər ya, heç nəyə başa düşmədilər. Belə vaxtı hər zaman elə deyirlər. Məncə, hər şey çox aydın idi, əslində çox maraqlı idi. Bir də ki, doğrudan da çox vacibdir ki, bu bizim cəmiyyətimizdə bilirsən ki, istəmirsən ya valideyni, ya tanıyanın, ya kimisə pulunu sən deyən kimi batırasan, istəyirsən ki, kimdənsə də ala bilərsən bu maddi dəstəyi ki, öz ideyalarını reallaşdıra biləsən. Çox vacibdir bu element. Qızlar, mən bilirsiniz nə tər deyim? Doğrudan elə deyil. Bax, inanmırdılar. Heç kim inanmırdı bana. 5-6 il bundan qabaq mən bacımdan elə heç kim inanmırdı. Hatta çox bilməli idi, bilirsiniz. 3 ay gedirdi, işləyirdik. Heç kim şey eləmirdi də. İş getmirdi. Millət hazır idi ki, bunlar nə qədər işi batıracaqlar. Bunsa ətrafımızda olan hər kəs. Məktəb müəllimlərindən tut, yəni dostlarımız bilə inanmırdı. Bəzi deyirdi ki, çox yaxşı iş görürsünüz. Amma onlardan da yarısı deyirdi, batacaq da bilirəm. Sonra illər sonra bunu da oturub danışırdılar. Sadəcə olaraq, mən möcüzələrə inandım bacımdan bir kə ki, edəcəyik. İş prinsipə girdi ki, biz batırmayacaq. Yəni, ola bilər 2-6 ay sizin gəlirləriniz olmasın. Amma 6 aydan sonra iş elə bir nöqtəyə gedir ki, artıq siz ucunu bilə təsəvvür elə bilməzsiniz ki, hara qədər gedir də. Yəni, onun üçün işin arxasını buraxmamaq lazımdır. Mən demək olar ki, bu sahədə 7 il ərzində, 6 il ərzində getmədiyim trening qalmadı. Onlayn almadığım trening qalmadı. Hələ də düşünürəm ki, öyrənəcəyimiz çox şey var. Bir də məsələ üçün də sizin ideyalarınız olur. Gəlib danışırlar, oturursan, araşdırırsan. Yəni, bu birdən-birə olan bir şey deyil. Vaxtı lazımdır, oturursan, baxırsan. Bu dəqiqə mən lübu bir ideyaya baxanda dəblərəm ki, bu ideyaya işləyəcəkmi, işləməyəcəkmi? Çünki artıq onun bir potensialı var və kapasitəm var. Yəni, artıq mən doğrudan da yaxşı analiz edə bilirəm, doğrudan işləyə bilərmi deyə bilirəm. İşləmirsə, burada zəni çıxarınızda problem var. Əgər başdan ölçürüksə, bu işləyə bilər. Burada insan faktor ola bilir. Ölkədə krizis ola bilir. Məsəl üçün, bizim ölkə stabil deyil. Finans cəhətdən, ekonomik sorunlar olur. Satışları gözləyirsən, çox amaslində az olur. O da valuta dəyişir. Ondan ola bilər. Yəni, bəzi faktorlar var. Sizdən asılı olur, bəzi faktorlar olur. Qıraqdan, yəni, qıraqdan olan faktorlar da ola bilər. Onun üçün, yəni, bir dəfə alınmadısa, o demək deyil ki, alınmayacaq. Yəni, neçə bundan qalıq, neçə dəfə yolladığım proyektlər olub. Sonra görürsən ki, üzərində işlədin, düzəltdin. Sonra görürsən ki, yox da orada konkurensiya ayrıymış. Əslində sənin ideyana yox da başqa ideyalara verilirmiş pullar. O da kotalar var da qızlar. Məsələ üçün, deyək ki, texnikaya verən var, tekstilə verən var, təhsilə verən var. 10%, 5% belə bölünür. Ola bilsin ki, sizin sahənizdə bəlkə 20 proyekt var, amma başqa sahədə 2 proyekt var. Da ona görə onun ikisi uddur, sizin sadəcə sizinki udmadı, başqası uddur. Onun üçün konkurensiyaya da diqqət eləmək lazımdır. Amma dediyim kimi, prezentasiyələndə ən çox hər yerdə fərqi yoxdur, kim eləsiniz, investora, müştəriyə, işçinizə problemi deyirik, həllini deyirik. Necə həll eləyəcəyik? Aha, düzdür. İnanmaq başarının yarısıdır doğrudan da. Və ən axırda nə olacaq? Və yadınızdan çıxartmayın da, investora dediniz, danışdınız, axırda heç nə, sağ olun. Deyin ki, sizdən nə gözləsiniz də? Yəni, sizə necə kömək eləsinlər?
Konkret ne şeydi? Yani demek lazımdı ki yani bu kadar destek lazımdı. Yani detaylı şekilde yok da yani size vizit mi kartıcıyı uzatsınlar, maraklansınlar. Olabilir ki size orada investorlar bazen otururlar. Bu proyekte vermir ama dapalmitini sonra da yanına çağırır ki gel, belki gelen sefere o kadar belki beğenir sizin ideyanızı. Yani Kürdistan'da imkanlar çoxdur. Bugünkü günün yani bu sfera çox boşdur. Bunu da bilərəm başqa sferalarla qiyasladığımız zaman. Yəni, arxasına düşün, araşdırın. İnternetdə o qədər startuplar haqda informasiyalar var ki, bunu 100%. Əgər ideyanız olsa, madə yaza bilərsiniz, danışa bilərik bu haqda daha sonra. Mən sizə məsləhət verə bilərəm. Yəni, çox gözəl spikerlərimiz var başqa. Yəni, onların videolar da var. Onlara, yəni, ingilis dili bilirsinizsə də daha möhtəşəm, daha çox informasiya ala bilərsiniz. Yəni, arxasını buraxmayın da, qızlar. Düşünün ki, bir gün nəyəsə də yarada bilərsiniz və siz yaradırsınız, başqası deyil də bunu. Nə, başqasının köməkliyi olmadan. Siz daha belə güc... Adamı da oradan güclü qılır. Adam nəyəsə də bacaranda deyirsən ki, mən bunu bacardım. Və sabaha daha ümidliyik, demək olar ki. İndi başqa örnəyiniz varmı kimisə? Onun üstündə baxa bilərik. Çox, çox, çox sağ ol, Gülya. Doğrudan da çox maraqlı idi. Mənim özümdə bəzi şeylər fikirləşirdim. Mənim də bəzi ideyalarım var, hansı ki daha çox biznes yox da, amma biznesə oxşar bir şeylərdir. Mənim professional əlaqədar olaraq və əgər də sualım olsa, mütləq bilərim ki, sənə yaza bilərəm. Belə də qızlar, əgər suallarınız olsa, məncə Gül dediyi kimi, sonra da, görüşdən sonra da yaza bilərsin. Həm də ki, bu görüşü təəssüf olsun ki, pandemiyaya görə, bəlkə də ona görə ki, insanlar da oradan da beziblər onlayn görüşlərdən, ona görə çoxuldu qızlarımız gələ bilmirlər, yəni ola bilmirlər bu görüşlərdə. Amma bizim bu, dediyim kimi, video görüşdən sonra paylaşacağıq bizim YouTube-umuzda və orada görə bilərsiniz, izləyə bilərlər o birisi qızlarda və onların da sualları olsa, əlbəttə ki, müraciət edə bilərlər Quliyaya. Siz necədir? Doğrudan da mən hey dalga geçirəm bundan. Avropada bilə və Amerikada bu elevator piçi şey oxşadırlar. Oğlanla qızın görüşünə də çox belə şeydir doğrudan da. Yəni düşünün ki, açılanmışsan, açılanmışsan, amma bir momentdə açılır da. İndi siz düşünün ki, demək istəyirsiniz, investorun qabağına çıxmaq istəyirsiniz, amma hey ərtələyirsiniz ki, mənim ideyam pisdir, ya belə bir şeydir. Yəni edə bilərsiniz. Aha, okey. Siz buna 100% qulaq asın. Əgər başqa sualınız olsa başqa vaxtıma yaza bilərsiniz, rahat danışa bilərik. Mən hey konsultasiya eləyirəm istəyənlərə, yəni. Sadəcə olaraq konkret bir ideyanız olur. O ideyanın üstündə sonra mən sizi yönləndirə bilərəm də. Çünki mən çox istəyirəm ki, bizim cəmiyyətdə doğrudan da nəyisə də istəyən xanımlar olsun. Cəhd eləmək çox önəmlidir. Bir dəfə alınmaz, iki dəfə alınmaz, üçüncü dəfə alınır. Yəni, düşünün, mən pandemiya dönəmində iki nənə proyekti ard-arda qazandırsa, yəni pandemiya olmadı, gör neçəsini qazanmağın olar da. Çünki şeydir, bir dəfə örgüşəndən sonra stilini, metodunu nətər olur, çox rahat olur. Hətta bir də bu metodlar başqa sahələrdə də istifadə eləmək olar, sadəcə biznesdə deyil. İnsanla tanış oldun, yəni biz özümüzü düzgün təqdim eləməsək, o necə bilə bilər ki, mən necə bir insanım? Yəni mənim gülə, necə bir gülə olduğumu necə bilə bilər ki? Mən ona özümü düzgün də təqdim eləməsəm ki, mən necə bir güləyəm? Çünki biz nə desək odur. Və bununla bərabər bizim dediklərimiz də düzgün olmalıdır. Yəni bizim hətta bədən dilimiz bilə onu bizə dediklərimizin üst-üstə düşdüyü zaman heç vaxt şeydir, məsəl üçün, mən heç bir zaman olmadım, olmayan şeyi ya da olmadığım kimi davranmıram. Sizin ideyanız da elə olmalıdır. Yəni, siz düşünməyin ki, sizin ideyanız pisdir. Sizin ideyanız pis ola bilməz. Sadəcə düzgün təqdim etmək lazımdır. Sizin ideyanızda insanların axır vaxtları, sizə hətta bunu deyim, dəyər axtarırlar. Məsəl üçün, insanlar elə bir şey almaq istəyir ki, bilsin ki, onu uşaq gücü istifadə olunmur. Məsəl üçün, Avropada buna çox önəm verirlər. Bilmək istəyirlər ki, doğrudan bu keyfiyyətdə hazırlanıb. Bilmək istəyirlər ki, bu elə bir şeydir. Məsəl üçün, handmade şeylərinə daha çox pul verirlər. Çünki bilir ki, əlinə düzəldirib, o insanla vaxt harcayıb. Maşında hazırlanan, hansısa da bir fabrikada hazırlanan şey hara. Amma əlinə örülən bir papağa daha çox pul verirlər. Amma fabrikada hazırlanana deyək ki, onlar verirsə
bir handmade'di. Yüzlər verib sizin ördüyünüz bir papağı taxa bilərlər. Ya da sizin əlinizdən düzəltdiyiniz bir çantanın qiyməti 300 lir idi, amma onun oxşarının fabrikası. Çünki onu maşın düzəldir. Bugünkü gün insanlar daha çox özəl olmaq istəyirlər. Hər kəs özəl olmaq istəyir. Onun üçün dəyərlər, yəni hər zaman deyirəm, dəyərlər ilk adın, ilk yerdə olmalıdır. Bizim dəyərlərimiz olmasa, yəni bunu da biznes artıq birləşdirirlər dəyərləri. Yəni düşünün, məncə hamınıza uğurlar arzu edirəm. Gələn həftə yenə sizlə olacaq. Dərdim fikirləşin, suallar hazırlayın. Mən gələn həftə soruşacağım ki, hansı biznes qurmaq istərdiniz? Əgər biznes ideyanız yoxdursa da sahəsini fikirləşin. O sahə haqqında danışa bilərik sizlə detallı şəkildə. Necə imkanlar var danışa bilərik. Siz bunları belə fikirləşin gələn həftəyə. İdeyanız varsa nə əksiklikdə onun üstə danışa bilərik, nə artıra bilərik. İstəyirəm ki, bu görüşdən sonra, gələn görüşdən sonra, yəni bir şey aparın da evə. Yəni, axşam bir saat otdum, iki saat otdum, vaxtım getdi, yox. Nəsə də övgənin. Çünki həyatımızın hər bir hissəsində istifadə edə bilərik. Mən də öz təəssüratımı bölüşmək istəyirəm. Həqiqətən çox asan dillə başa saldınız. Çox yararlı və maraqlı bir görüş idi mənim üçün. Çox məlumat əldə elədim. Çox təşəkkür edirəm. Mənim üçün çox xoşdur doğrudan da. Gələn görüşlərdə mütləq olmağı düşünürəm. Aha, çox xoşdur. Gələn görüş inşallah daha çox nəfər qatılar. Bir də məsələ üçün çox şey, burada gözəl bir söz dediniz ki, hasant dil. Prezentasiyalarımızı hasant dillərlə istifadə edirik. Yəni, kəsinliklə bunda xırda deyim. Çox, yəni, elə bilin ki, siz bir şuala başa salıyırsınız. Nənənizi öydə tutdurursunuz, nənənizə. Əgər sizin nənəniz başa düşdüsə, demək ki, investor da başa düşəcək. Yəni, bunu yadınızdan çıxartmayın. Elə bilin ki, nənənizə başa salıyırsınız ki, nənəm deyəndə, ay bala, və burada nə deməkdir? Onda deyirsiniz ki, belədir, belədir, belədir. Oldu. Başqa sualınız var mı? Bax, gələn səfər hər kəsdən soruşacağım. Çünki mən durub əyləşəndə. Buyurun, buyurun. Salam. Təşəkkür etmək istədim. Bir də üzrünü sayın. Qatıla bilmədim sizin. Sualım yoxdur, sadəcə təşəkkür etmək istəyirəm. Bağışlayın bilə, qatıla bilmədim. Heç nə olmaz, Emo. Problem deyil. Görüşlərinizə. Gələn görüşdə inşallah qatılarsınız. Bir dəki qızlar, bilirsiniz ki, gələn görüşümüz demək olar ki, son görüşümüz, yəni treninglər üçün son görüşümüzdə. Ona görə yaxşı olar ki, hamınız olasınız. Bugünkü görüşdən isə mənim təəssüratlarım əlbəttə ki, çoxdur. Yenə bir dəfə sağ ol demək istəyirəm Gülə sənə. Və bu elə bir mövzudur ki, hər bir qadının həyatında, əlbəttə hər bir insanın, amma daha çox qadınların, biz bilirsiniz ki, bu qadın görüşləridir, vacibdir. Maddi, necə deyim, davoqi də bloba, sərbəstliyimiz çox vacib bir şeydir bizim həyatımızda və belə bir görüşlər, treninglərdə bizə kömək edir ki, bilək harda, necə biz bu yolları tapa bilərik. Hə, bunun üçün çox sağ ol, Qulya. Qızlar, necə dedim ki, suallarınız olsa yaza bilərsiniz yenə Qulya və gələn görüşümüz daha, yəqin ki, bazar günü yenə saat 9-da sənə uyğunsa, Qulya, ola bilər yenə sabah. Okey, gələn görüşümüz onda gələn bazar günü saat 9-da olacaq. Bu qədər. Əgər suallarınız, kommentariyalarınız yoxdursa da, mən sizdən sağollaşım. Məncə yoxdur kommentariyalarımız, suallarımız. Okey, sağ olun və gələn görüşlərə qədər. Uğurlar, gecəniz xeyir. Gecəniz xeyir.